Paytaxt ərazisində sərnişin daşıma fəaliyyəti göstərən daşıyıcı şirkətlər bir neçə gün əvvəl baş nazirə müraciət ünvanlayıblar. Müraciətdə əsasən avtobusların ziyanla işləməsi məsələsi qaldırılıb və qeyd olunub ki, dizel yanacağına görə daşıyıcılara verilən subsidiyaların dayandırılması sərnişin daşıma sahəsində problemlərə səbəb olur. İzləyək. Avtobuslarda gediş haqqının 10 qəpik artırılmasından sonra dizelə görə verilən subsidiyanın dayandırılması sərnişin daşıma fəaliyyətinə çətinlik yaradıb. Bu da sərnişin daşımada keyfiyyətin aşağı düşməsinə səbəb olur. Daşıyıcı şirkətlər də deyir ki, mövcud gediş haqqı xərclərin qarşılanması üçün yetərli deyil. Necə deyərlər, xərci borcunu ödəmir. Bir aylıq götürəndən bugünkü sıxlıqla əlaqədar onu işlətdiyimiz sərbəst tıxaslarla bağlı belə deyək də, ötürücülər, aşağı ötürücülərlə istifadə olunur. Ona görə də onlar artıq nagruzkada işləyir. O gücdə işlədiyinə görə də sərfiyyat 1-5 artır. 1-5 belə nisbətlə götürəndə 50% əlavəyə çıxır. Ona çəkilən baza xərci, remont xərci, deyək ki, gəlirdən çox üstün çıxır. Sərnişin daşımanın keyfiyyətinə mənfi təsir edən digər məqamlar da var. Əsasən taksilər də astronoplar girirlər, imkan vermirlər bizə astronoplara girək. Və kim adamın paranı bilir, bomboş oyna, bomboş bilir. Bizə taksilər imkan vermir. Mən astronoplara girə bilmirəm. Qliyyət də məndən narazı qalır ki, məni götürməyin. Ekspert Elməddin Muradlı deyir ki, tıxacların olduğu vaxtda ictimai nəqliyyətə üstünlükdən danışılır. Lakin hazır ki, vəziyyət ictimai nəqliyyətin inkişaf etməsinə mane olur. Şirkətlər var ki, milyonlarla manat yanacağa borcu var, ehtiyat hissələrinə borcu var. Və belə olan o halda onlar məsələn məcburən avtobusları xəttə tam buraxmırlar. Məsələn 80 avtobus çıxartmalıdır, çıxardır 50 avtobus, 60 avtobus. Qalanına imkanı çatmır. Nasazdır, bir imkanım yoxdur, təmir edə bilmirəm, qalıb qarajda. Ekspert deyir ki, gediş haqqının artırılması məsələsi real deyil. Lakin dizelə görə verilən subsidiyanın bərpa edilməsi sərnişin daşıma fəaliyyətinin yaxşılaşmasına şərait yarada bilər. Əks halda kəmiyyət və keyfiyyətin aşağı düşəcəyi qaçılmazdır. Yəni, dizel yanacağına görə verilən təxminən 33%-lik subsidiya dayandırılıb. Belə deyək də, yəni buradan 10 qəpik artırıb, oradan həmən 10 qəpik kəsmək təxminən belə oldu ki, elə yenə də əvvəlki qiymətə işləyirlər. Səsləndirilən problemlərin fonunda gediş haqqının artırılması ehtimallarına gəlincə, Bakı Nəqliyyat Agentliyindən də münasibət bildirilib. Qeyd olundu ki, paytaxtda sərnişin daşıma qiymətlərinin artırılması ilə bağlı Tarif Şurasına müraciət edilməyib. Samirə Qurbanova, Üzeyir Ağayev, Vüsal Lalayev, Space Xəbər.